Salamlar arkadaşlar, yine bir pul kazanma videosu ile karşınızdayım. Bu videomda da sizlere yine internetten pul kazanabileceğiniz, biznes kurabileceğiniz ve gündelik gece yatarken bile ömürlük pul kazanabileceğiniz, yani bu şeyler içinde bir yol göstereceğim sizlere. Necə edebilirsiniz? Her bir şeyi detaylı şekilde videoda izleyeceksiniz ve video kesmemişten evvel de deyirəm ki, yatırımlı yoldan yox, yatırımsız yoldan devam etməyiniz daha məqsədli uyğundur. Yəni ki, gedib başqa bir sayta pul yatırıb uduzmaq yerinə gəlib də normal bir şeyə yatırım eləyib, ondan hər gün və ömürlük gəlir əldə edə bilərsiniz. Yəni, ümid edirəm, dediyim başa düşürsünüz. Çünki birazdan tam şəkildə izah edəcəm. Biri var, sayta yatırım eləyəsiniz. Bu sayt bağlanıb pulunuz batar. Düzdür, yəni ziyanlıq edirsiniz, lower derecesi. Biri de var ki, yatırım edirsiniz, biznes qurursunuz. Və bu həmin qurduğunuz biznesdən siz ömürlük gəlir əldə edirsiniz. Gündəlik, gecə yatarkən belə, yəni deyirəm. Yəni dəfələrlə bu videonu deyirəm. Ömürlük siz buradan pul qazanırsınız. Yəni 1 manat qazanın, 2 manat qazanın, 3 manat qazanın gündəlik. Ömürlük qazanın. Yəni getdikcə yavaş-yavaş artırırsınız bunu belə. Gəlin necə lazımdır onları mən başa salım yavaş-yavaş. Gəlsin məsəl üçün bura. Ana səhifə bölməsinə mən gəldim bura. Ana səhifədə görürsünüz, bir çox YouTube ile bağlı burada videolar var. Ama bizim işimiz buradaki videolarla değil. Yani buradan gəlirəm oyun bölməsinə. Yani burada görürsünüz, bir çox gündəlik paylaşılan oyunlar var. Ama benim işim bu oyunlarla değil. Gəlirsiniz yuxarı sizə yazırsınız. Çocuklar için oyunlar. Ve aktarışa verir. Burada bir mənlik ortaya çıxır. Ən çox axtarışda olan şeylər, yəni ki, başqa bir oyun videosu seçə bilərsiniz. Göylər üstündə, PUBG Mobile olsun və yaxud da və s. başqa oyunlar, yəni adını çəkmək. Çəkə bilərsiniz, paylaşa bilərsiniz, onda problem yoxdur. Amma ən çox uşaqlara yönəlik, yəni uşaqların izlədiyi şeyləri seçə bilərsiniz. Oyunlardan söhbət gedir. Yəni telefon oyunları ola bilər və yaxud da özünüz. Bir kukla götürersiniz, bir oyuncak götürersiniz, bir nağıl danışarsınız, yani özünüz. Yani götürüp de kimisə videosunu paylaşmaq olmaz, kimisə səsini paylaşmaq olmaz, kimisə musiqisini paylaşmaq olmaz, yatı görüntüsünü. Necə olar? Siz özünüz götürersiniz məsəl üçün. Burada görürsünüz, yazıb bir insan kız oyuncakları yazıb. Məsəl üçün bir kanal deyək, dostumuz deyək məsəl üçün. Nəysə. Maşəbə Koca ayı temizlik oyunu. Baxın, 6 il öncə yayınlanmış və 122 milyon izlənmiş. Yuxarı sizə gələk, daha yeni yayınlanmış videoları baxaq. Bunlar biraz köhnədir. Bu hafta. Baxın, canlıya insanlar var. Sonra 4 gün qabaq, baxın bura, 4 gün öncə video paylaşıb. Kız oyunları, Baby Born, sizin yeni oyuncaqlar. Yəni bu şəkildə oyuncaqlar götürə bilərsiniz. Yəni uşaqlar üçün maraqlı bir hekayə danışa bilərsiniz ki, uşaq kütləsini cəlb eləyin və eyni şəkildə uşaqlara yönəlik içeriklər daha çox tez yüksəlməyə doğru gedir və bu şəkildə siz daha çox pul qazana bilirsiniz. Yəni, əgər bu dediklərimi başa düşmürsünüzsə, YouTube kursumuzu izləyə bilərsiniz. Yəni, bunu buradan eyni şəkildə göstərim mən. Yəni, əgər başa düşmədiyiniz bir şey olarsa, yani burada YouTube kursumuz var, baştan sona bütün videolar da içərisində var, onları da izləyə bilərsiniz, ama mən yenə sizə izah edeyim. Yəni ki, ne edirsiniz? Yatırım bölməsindən indi mən gəlirəm, həmin mövzuya toxunuram. Yatırım eləyən zaman belə bir yatırım eləmək daha doğrudur. Bir dənə YouTube kanal alın, pul qazanmağa aktiv olun. Haradan tapıram deyirsinizsə, mənə yazın, mən sizə köməklə göstərim. YouTube kanalını alın, başlayın həmin şəkildə videoları yükləməyə. Və gündəlik olaraq siz başlayırsınız qazanc əldə eləməyə. Ömürlük qazanc olur bu. Yəni söhbət getmir başlayan kimi 10 manat və yaxud da gündəlik 100 manat və yaxud gündəlik 1000 manat qazanacaqsınız. 1 manat qazanın, 5 manat qazanın, 10 manat qazanın getdikcə, irəlikcə. Amma hər gün ömürlük qazanın. Gecə yatarkən belə bu videolar izlənir və sizə qazanc gətirir. Yəni məqsəd budur. Gecə yatsanız belə bir ay məşğul olmasanız belə atdığınız videolar izləndikcə sizə gəlir gətirir. Yəni başa salmağa çalışıram. Bu mövzuyu istifadə edə bilərsiniz. Və yaxud da bu mövzuyu istifadə edə bilərsiniz. Uşaqlar üçün mobil oyunlar. Yəni uşaqlara aid oyunları, məsəl üçün bu şəkildə oyunlar. Red Bull
oyunu var məsəl üçün burada. Və yaxud da başqa oyunlar olsun. Oynaya bilərsiniz, oynadıqca da tez-tez paylaşa bilərsiniz və uşaqları yenə deyirəm, cəlb edə bilərsiniz, özünüzə kütlə yığaraq, gündəlik videolarınızı izlətdirərək daha çox kütləyə özünüzə cəlb edə bilərsiniz. Və ya da shorts videoları paylaşa bilərsiniz. Shorts videoları daha çox, buradan girmirəm, yəni telif yeməyək videoları gələn zaman. Shorts videoları ilə daha çox kanalınızı yüksəldə bilərsiniz. Amma yenə eyni şəkildə deyirəm, videolar özünüzə aid olsun, özünüz oynayın, özünüz çəkin, özünüz eləyin. Başqalarına video götürməyin. Tamamilə hər şey özünüzə aid olsun. Və sırf pul qazanma açılı kanalla başladığınız zaman eyni şəkildə hər gün gündəlik pul qazanmağa başlayın. Yəni, bu videomda bu qədər idi. Yəni növbəti videolarımda sizlərə daha çox fikirlər, daha çox şeylər göstərməyə çalışacağam. YouTube kursundan bağlı olsun, web saytdan bağlı olsun və örnəklər də sizlərə göstərəcəyim örnəklər gələcək ilərki videolarımızda. Sağ olun, salamat qalın.